Ağstafada baş vermiş bədbəxt hadisənin təfərrüatı məlum olub. Hadisə rayonun Qırılı kəndində baş verib. Belə ki, kənd sakini 1965-ci il təvəllüdlü Füzuli İsmayılov piləkəni hasara söykəyərək üzüm yığırmış. Bu zaman hasar aşıb. Füzuli İsmayılov və onun həyat yoldaşı 1967-ci il təvəllüdlü Xatirə İsmayılova daşın altında qalıblar. Mərhum Füzuli İsmayılovun qardaşı Mehman İsmayılov bildirib ki, səhər saatlarında üzümü yoldaşının işə aparması üçün yığırmışlar. Hasarın hər iki tərəfinə nərdivan söküyüblər. Qopan daş əvvəlcə qadının üzərinə düşüb, yoldaşı daşı tutmaq istəyərkən ayağı ilişərək yıxılıb və hasar hər iki tərəfdən üstlərini aşıb. Bədbəxt hadisədən 20-25 gün əvvəl sənin nəvələri vəfat eləyibmiş.